إنما المؤمنون الذين إذا ذكر الله وجلت قلوبهم Ondan sonra gələn hədis, 12-ci hədis. Deyir ki, an Abdullah ibn Umar qala, suilən nəbiyyə sallallahu aleyhi və səlləm, əyyün nəsi xayr? Qala, əhsənuhum xuluqa. Abdullah ibn Umar radiyallahu anhümə rəvayət edir ki, Peyğəmbər sallallahu aleyhi və səlləmdən soruşuldu ki, insanların ən xeyirlisi kimdir? Qala, əhsənuhum xuluqa. Və bu zaman Peyğəmbər sallallahu aleyhi və səlləm deyir ki, onların ən gözəl əxlaqı olanıdır. Yəni, ən gözəl əxlaqı olan ən xeyirli insandır. Ondan sonra gələn hədis Usamə ibn Şərik qala Künnə cülusən əndə nəbiyyə sallallahu aleyhi və səlləm kəənnəmə alə rüusinə tayr. Usamə ibn Şərik deyir ki, biz Peyğəmbər sallallahu aleyhi və səlləmin yanında oturmuşduq, sanki bizim başımızın üstündə quş qonmuşdu. Mə yətəkəlləmu minnə mütəkəllimun. Bizdən heç kim danışmırdı. İzcəəhu unəs. Birdən onun yanına insanlar gəldi. Fəqalu, mən əhəbbu ibadilləhi iləllah. Dedilər ki, Allahın qulları içərisində Allaha ən sevimli olanlar kimlərdir? Qala, əhsənuhum xuluqa. Peyğəmbər sallallahu aleyhi ve sellem deyir ki, onların ən gözəl əxlaqı olanlarıdır. Yəni, ən gözəl əxlaq sahibləridir Allaha ən sevimli olan qullar. Və bu hədisdə fikir verin. Usam ibn Şərik rəvayət edərkən deyir ki, biz Peyğəmbər sallallahu aleyhi və səlləmin yanında sanki başımıza bir quş qonmuş kimi oturmuşduq. Bizdən heç kim danışmırdı. Bu, elm tələbəsinin elm məclisində oturmasının ədəbini bildirir. Elm tələbəsinin elm məclisində oturmasının ədəbini bildirir. Sahabələr Peyğəmbər sallallahu aleyhi və səlləmin yanında elə oturardılar, sanki başlarına quş qonub tərpənmirlər ki, birdən o uçar. Sanki o formada oturublar ki, Peyğəmbər sallallahu aleyhi və səlləmin yanında tərpənmirdilər və danışmırdılar. Yalnız çox hallarda da gözləyirdilər ki, kimsə gəlsin Peyğəmbər sallallahu aleyhi və səlləmə sual versin, bədəvi ərəblərdən kimsə gəlsin sual versin, onun sualının cavabı ilə bunlar da faydalansınlar. Çünki Peyğəmbər sallallahu aleyhi və səlləmin heybəti var idi və o müəllim idi, onlar da onun yanında tələbə idilər və tələbənin də müəllim yanında ən gözəl əxlaqı susması və tərpənmədən sakit dayanmasıdır. Bu da elm tələbəsinin ədəblərini bizə öyrədir.